Sabahınız xeyirli olsun. Gününüz uğurlu olsun. Ayın instrumental ansamının hər bir üzvünü salamlayıram. Bugün tarımız, kemanımız var. Sabahınız xeyirli olsun və Ayın instrumental ansamının rəhbəri Talih Əbinə qədirlik. Sabahın xeyirli olsun. Sabahınız xeyirli olsun. Bugün tariximizin elə bir parlaq günüdür ki, doğrudan da fəxrlə qarşınıza gəlirik. Fəxrlə evlərinizə qonaq gəlirik. Əziz tamaşaçılar, niyə? Çünki hərb tariximizin ən parlaq səhifələrindən olan antiterror əməliyyatından bir il ötür. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Allah səbir versin şəhid ailələrinə, ailə üzvlərinə. Allah qazilərimizin canını sağlam eləsin, onlara şəfa versin. Və biz burada rahatlıqla danışa biliriksə, sülh, əmən, amanlıq içində yaşayırıqsa, ömrümüz gedirsə və hər yerdə biz bütöv Azərbaycan vətəndaşıyıq deyə biliriksə, bu Ali Baş Komandanın və əskərlərimizin, qazilərimizin hesabınadır. Bəli. Şəhidlərimizin ruhu şaddır, çünki bugün biz rahatlıqla deyə bilirik ki, biz bütöv Azərbaycanın müstəqil, azad, qalib Azərbaycanın vətəndaşıyıq. Şükürlər olsun hər günümüzə. Buyur, Talih, istəyirəm bir sən, mən razıyam. Sentyabrın 27-sini heç bir Azərbaycanlı unuda bilməz. Əlbəttə. Və yaxud da bugün, bu günü unuda bilməz. Bu antiterror əməliyyatını heç kim unuda bilməz. Amma bir insan qanını nəyə görə verə bilər? Torpağına, namusuna, qeyrətinə görə. Və bu qədər can nə üçün gedib? Bu torpaq üçün. Bugün bizim başımız aşağı yalnız o zaman ola bilərdi ki, biz bütöv Azərbaycanlılar. Bugün bizim alnımız açıqdır və bizdən daha çox, bunu biz yox, amma Allah deyir, bizdən daha çox şəhidlərin ruhu sevinir. Çünki onların qarşısında baş əyirik. Bəli, onların ruhu qarşısında, onların ailəvlərinin qarşısında baş əyirik və bir Azərbaycan musiqisi, bir canlı-canlı qısa bir şey ifa edə bilərsənmi? Mümkün deyil. Niyə ifa edə bilmək ki? Buyur. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan dövləti, Azərbaycan xalqı. Buyur, Talih. Bir söz deyim. Buyur, əlbəttə. Mən Ayan Ansamblı ilə bütün şəhid ailələrinin məclislərində təmənnasız iştirak etməyə hazıram. Gəsəmədim. Can, çox sağlar olasan. Təşəkkürlər. Biz nə etsək də onların borcunu əsla ödəyə bilmərik. Hər zaman borçluyuq. Nə qədər ki, Azərbaycan var, nə qədər ki, Azərbaycan xalqı var, heç bir zaman o şəhidlərimiz unudulmayacaq. Unudulduğu an onsuz Azərbaycan adlı bir yer ola bilməz. Və mən istəyirəm ki, qonaqlarımızı dəvət edək. Əslində qalsa, Zaur Nəboğlu rəngarəng təqdimatı deyilən bir təqdimat var. Mən istəyirəm elə o təqdimatla dəvət edək ki, o qonaqlarımız da maşallah bu təqdimatı yaxşı bilirlər. Heç kimin adını söyləməyəcək. Canlı ifa ilə, dəyərli musiqiçilər, istəyirəm sizlə bərabər
danışıq aparaq burada. Bərabər bir canlı ifa edəcəyik. Onlar qonaqlarımız isə oradan gəldi do. Hiss elədim onu. Hə, canlı ifalarla dəvət edəcəyik. İlk şeirlə qədər, hə? Dəyərli sənətkar, başınız var olsun. İnsan zirvələr sevən qartal qanadlı quşdur. Həyat ana laylası, torpağın şəfqətidir. İnsanın insanlara sonsuz məhəbbətidir. Həyat döyüş deməkdir. Həyat əmək barıdır. Həyat sevən kəslərin şirin arzularıdır. Şirin arzularıdır. Yayda Qarabağın seyrinə çıxsan, yayda Qarabağın seyrinə çıxsan, Şuşada bir qonaq qalmasan olur. Çıb axşam üstü cıdır düzünə, Vaqifin könlünü almasan olur. Ruhları axşayan göy göldən bəri, ruhları oxşayan göy göldən bəri, dolaşıb ağdamı gəzdim bərdəni. Sevdim dəli kürü coşqun tərtəri, Cəbrayılda qırx qızda xəyala dalmasan olmuram. Yarpaq olub torpağına tökülsəm, torpaq olub sellərinlə sökülsəm, sel sel olub dəryalara tökülsəm, doymaz gözüm, doymaz yenə bu yerdən. Qaya kimi şimşəklərə dözüm mü? Şimşək olub az ömrümdən bezim mi? Ömür keçib, keçib əysə dizimi, doymaz gözü, doymaz yenə bu evdən. Çeşmə kimi damcı damcı süzülsəm, damcı olub çiçəklərə düzülsəm, çiçək olub vahlı vahsız üzülsəm, doymaz gözüm, doymaz yenə bu evdən. Öz payıma bir qarış yer götürsəm, bu qarşı ruhum ilə bitirsəm, mamırlanıb daşımı da itirsəm, doymaz gözü, doymaz yenə bu yerə.
Qarlı dağlar gəl qol dola boynuma. Gəl qol dola boynuma. Görmürsənmi köldü yara gəlmiş ama. Gəl gəl desə ürəkdən gəlib elə bu yerlərdə qalan. Təbiətlə sevincimi, dərdimi bölüb elə bu yerlərdə qalardım. Nəfəsimdə yaşadardım ətrini. Əzizlərdim çiçəklərin xətrini. Ömrün günün qiymətini, qədrini bilib elə bu yerlərdə qalardım. Nə gözəldir bu yerlərin havası. Mən geçsəm də könlüm burada qalası. Sevsə məni bir zalımın balası, ölüb elə bu yerlərdə qalar. Ay kız gözme haram, könlüm sen yaram. Ay kız gözme haram, könlüm sen yaram. Gözlerine Duyulacı bağlar.
olsun, bədii qirayətçi Pünhan İsmailə. Salamlayırıq sizi. Danışın, danışın, Pünhan müəllim siz. Sabahlarımız xeyir olsun. Mən də hər birinizə atəşi salamlayıram, bütün tamaşaçıları salamlayıram, sənətçi dostları salamlayıram və həmişə Tarık Kamanı görəndə sevinirəm. Çünki onlar bizim əsl milli musiqimizi yaşadılar. Bu bir gözəllikdir. Və sizə də təşəkkür edirəm ki, şərait yaradırsınız. Gəlmirsə, saza, sözə, milli musiqiyə, poeziyaya qiymət verib dəyərləndirirsiniz. Var olasınız. Təşəkkür edirəm. Təşəkkürlər. 2007. Güllü xanıma təşəkkür edirəm. Elnur qardaşıma təşəkkür edirəm ki, biz də bir cəriyyədəyik günləri. İnşallah ümid varıq ki, tamaşaçılar razı qalacaqlar bizdən. Zövq qalacaqlar sözün əsl mənasında düşünürəm. 2007-ci ilin muğam müsabiqəsinin qalibi Güllü xanım. Muradova, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Salamlayıram sizi, dəyərli Pünhan müəllimi, Elnur Zeynalovu, dəyərli musiqiçilərimizi, bizi izləyən bütün dəyərli tamaşaçılarımızı, ATV kanalına çox təşəkkür edirəm ki, bizi bu verilişinizə dəvət eləmişsiniz. Minnətdaram. Mənim üçün də çox xoşdur ki, bugünkü gözəl verilişdə dəyərli sənətinin ustadı olan insanlarla bir yerdə bir səhnəni paylaşıram. Çox təşəkkür edirəm sizə bu dəvət üçün. Bizə təşəkkür edirik gəldiyiniz üçün. Respublikamızın əməkdar artisti Nur bəy Zeynalov, pedaqoq. Buyurun, sabahınız xeyirli olsun. Sabahınız xeyirli olsun. Mən də təbii ki, hər birinizi salamlayıram. Bizi izləyən tamaşaçılarımızı salamlayıram. Bir-birinə dəyərli musiqiçi dostlarımızı salamlayıram. Mənim tələbə yoldaşım buradadır, dostum buradadır, Talihə də salamlayıram. Ona görə deyirdiniz ki, o yaxşı... Deyirdim, yaxşı ifaçıdır. Və yaxud elə sənlə danışırıq orada. Elə demədi ha, valla. Hər kəsin sabahları xeyirli uğurlu olsun inşallah. Amin. Və bu günləri Pünhan müəllim buradadırsa, deməli, yaxşı verilişimiz olacaq inşallah. Təbii ki, digər qonağımız da inşallah dəvət olacaq. Bir sənətkarımız da birazdan sonra burada olacaq. Mən burada da indi bir dəvət edəcəyik. Mən həmkarım, bizim bal səslimiz Güllü xanım da artıq bir neçə müddət idi ki, xaricdə yaşayırdı və tamaşaçılarımız da bilsin ki, Güllü Muradova artıq Azərbaycandadır. Burada yaşayacaq. Yox, heç hədə də getməyəcək. Çünki Güllü xanımın səsi bizim Azərbaycanımıza, bizim xalqımıza çox gərəklidir, çox lazımdır. Ona görə də Güllü xanımın Azərbaycanda qalması xoşdur bizim üçün. Buyurun, əyləşin. Demək, Güllü xanım, siz ilk dəfə də bizim verilişimizdə qonaqsınız. Bəli, ilk dəfə. Laf yaxşı. Demək, biraz bundan öncə, da deməyəcəm kim deyib. Orada güzgün qarşısında dayanmışıq, Elnur müəllimlə söhbət edirik. Gəldi ki, deyirlər ki, Güllü xanım özündən çox razıdır. Dedim, bəli, bilirsən, niyə? Dedi, niyə? Elnur da belə qəribə baxır mənə. Dedim, çünki sənəti var. O qədər gözəl sənətiniz var ki, o sənətinə insan elə özündən razı olmalıdır. Mən bilirəm onu niyə deyib o. İnsan, belə, bax, mən niyə satmıram, sataram mən? Bax, mən sizə bir söz deyim. İnsanın sənəti yerindədirsə, insanın, yəni bunu sadəcə mədəniyyəti yerindədirsə, əxlaqı yerindədirsə, yalnız özündən razı olmalıdır. Estağfurullah, yox, qətiyyən elə. Yox, razı olmalıdır əslində qalsın. Yox, siz haqlısınız, amma qətiyyən elə deyil. Həqiqətən. Məni tanıyanlar, məni tanıyırlar ki, mən hansı xarakterdəyəm. Mən bilirəm o xanım onu niyə düşünür, çünki nəysə, ora keçmirəm artıq. Mən bilmirəm o mövzuları. Normaldır onu da elə düşünməyi. Mən də olsam elə düşünərdim. Bircə onlar razıyam ki, özündən narazı. Narazı. Mən sizə bir sözün tam səmimi söyləyəm. Bizim bundan öncə Güllü xanımla heç bir tanışdığımız olmuyub. Hansısa tədbirlərdə falan görə bilərik də, amma üzbə-üz belə gəlməmişik. Amma tam səmimi söyləyim ki, dəfələrlə verilişimizdə qonaq olmağınızı istəmişəm. Çünki doğrudan da səsinizi dinləyirəm, ifalarınızı dinləyirəm və çox da bəyənirəm. Mənim də indi siz bilmirsiniz, bir musiqi savadım var. Arada özüm də tək olanda oxuyuram, tək olandam. Bizim dəyərli aparcılarımızdan birincilərindən birincisi sən, Allah sən var eləsin, əziz qardaş. Həmişə əsr musiqiyə, yəni çalışdığın qədər, hər qədər ki imkan çatır, imkan daxilində hər zaman diqqətdə saxlayırsınız. Bu da özüm çox böyük bir işdir, bu da sənin yəni ailədən gələn bir şeydir, bu genetikamızdır. Mən də Qarabağlıyam, biraz bundan öncə Elnur müəllim if eləyəndə Cəbrəlin adı çəkəndə belə qəribə bir baxdım. Yox, oradan mı rep saldım orada? Hə, çox sağ ol, hiss elədim bunu, təşəkkürlər. Növbəti qonağımız hazırdır mı?
Ha, buradadır. Qardaşımız. Buradadır, Doğrudan buradadır yoxsa nə? Qoy bir baxım sonra da sən al. Həyin, mən nəsə bu gün komandaya inanmıram. Ayo burada deyirəm də gizlənib orada. Sənətşünaslıq üzrə fəlsəfə doktoru, Azərbaycan Dövlət Mədəniyyət İnsan Universitetinin dosenti, xalq müsabiqələr laureatı, əməkdar müəllim Fəzail Miskinli gəlir, öz ifası ilə gəlir. Buyursun, xoş gəlib, səfa gətirib.
Sabahınız xeyirli olsun Fəzail müəllim. Necəsiz? Sabahınız xeyirli olsun. Bir... Salam. Buyurun görüşün. Salam dostum. Salam dostum. Sabahınız xeyirli. Sabahınız xeyir olsun. Tənha verilişin tənha aparıcısı rəngarəng Ayzar. Bəli. Biz adətən öyrəşmişdik ki harda öyrəşmişdik. Çünki bir 2-1 il. Hə, bir, bir il az vaxt deyil qardaş. Bir il az. Bir ilə cəmaət vəsiqəsini dəyişir, adını dəyişir, soyadını dəyişir, elə də evlənir. Sonra o bizim övladı olur, hə. Zarafat edirəm. Sabahınız xeyir olsun. Bizim dəyərli Rəhmədə gedən də olur. Salamlayıram. Bizim dəyərli sənətkarlarımızı salamlayıram. Zarvel işin xeyirli olsun var bir olası, daha. Çox sağ ol. İnşallah uğurlu olsun. Zarafat edirdim. Bilirəm ki, bir neçə verilişlər vardı ki, müxtəlif adlarla sənin müəllif verilişin idi. Bəli, elə rəngarəng. Bəli, elə rəngarəng də Adan Zeyə və s. Vələ, bir neçə verilişlər vardı ki, hər zaman... Arzu edirəm davamlı olsun və hər zaman Azərbaycan telemekanında tamaşaçılarımızın pul təlində axtardığı verilişlərdən inşallah biri olsun. Var olasınız. O saz üçün burada yeli edək də gözəl. Yox, bura böyrümə qoyaram. 5-ci qonaq yoxdur. Yox, yoxdur. 5-ci də saz olsun. Hə, o saz bizim 1-ci qonağımızda. Valla. Demək, Fəzail müəllim, dünən Milli Musiqi günü idi. Hər biriniz münasibətlə sizi təbrik edirik. Çox sağ olun, çox sağ olun. Və dünən Respublikamızın xalq arası Mübariz Tağıyev də qonağımız idi. Açıq sənətinlə bağlı bir neçə fikirlər verdirdi. Və dünən bir neçə insanlar, sənət nümayəndələri qəribə şəkildə zəng eləyib, o verilişdən danışdılar, dünənki verilişimizdən danışdılar və bir daha buradan dəyərli sənətkarımız, Respublikamızın xalq artisti Alim Qasımova təşəkkür edirəm ki, dünən canlı bağlantı ilə qoşuldu bizə və buna görə də məni təbrik edirdilər. Ki, Alim müəllim hər verilişə bu qədər qoşulmaz. Artıq ikinci dəfədir verilişimizə canlı bağlantı, telefon bağlantısı ilə qoşulur və inşallah oktyabr ayında mənim üçün də çox özəl gün olan bir gün var. O gündə Alim Qasımov qız övladı ilə Fərqanə xanımla bərabər verilişimizdə qonaq olacaq. İnşallah. Bilirəm ki, bu milli musiqi günü bütün musiqi üçün, milli musiqimiz üçün, musiqi üçün o əskər kimi dayanan, general kimi dayanan insanların bayramıdır. Ona görə tarımız, kəmanımız, ayın instrumental ansamblı və dəyərli siz qonaqlar, hər birinizi təbrik edirik. Təşəkkür edirəm. Əslində onu deyirlər, musiqi ictimaiyyətinin bayramıdır. Əslində musiqi ictimaiyyətinin bayramı deyil, o bütün xalqımızın bayramıdır. Çünki bir millətin, bir xalqın qədim tarixə malik olan gözəl ənənələri olur, musiqi olur. Mən onu həmişə deyirəm ki, bizim milli mədəniyyətimizin, milli musiqimizin iki böyük sütunu var. Onun biri aşıq sənətidir, biri də muğam sənətidir. Bəli. Və Üzeyir bəy də bilirsiniz ki, müsəlman dünyasında, müsəlman ölkələri içərisində ilk opera yazan bizim böyük bəstəkarımızdır. Və aşıq musiqisindən də danışdınız və aşıq sənətinin, aşıq musiqisinin, saz alətinin müəyyən mənada, müəyyən mərhələlər keçməyində, inkişafında da Üzeyir bəyin çox böyük müsəlsiz xidmətləri var. Çünki Üzeyir bəy o boyda möhtəşəm bir Koroğlu operasını yazıb və ona görə də bizim digər sənətkarlarımız təbii ki, vaxtda məlumatları var və bunu da hər zaman demək lazım. Çünki Üzeyir bəy Avropa musiqisini də gözəl bilirdi, muğamı da gözəl bilirdi. Amma aşıq musiqisini, aşıq sənətini dərindən öyrənmək üçün bizim böyük sənətkarımız Mirzə Bayramov günlərlə Üzeyir bəyin evində qalıb. Çünki o Koroğlu operasını yazanda aşıq musiqinə qulaq asmalı idi və aşıq musiqisinə qulaq asmalı, zəngin, onu dərindən bilməli idi ki, Koroğlu operasını yazın. Çünki Koroğlu aşıq sənətinin məhsuludur. Burada konkret olaraq Avropa musiqisindən, muğamdan istifadə eləmək düzgün olmaz. Təbii ki, aşıq musiqisinin üstündə qurulmalıydı və ona görə də Üzeyir bəy möhtəşəm bir Koroğlu operasını yazdı və hansı ki, bu saat çox dəbda olan və demək olar ki, bütün dövlət tədbirlərində demək olar ki, möhtəşəm o Koroğlu verturası, hansı ki, Koroğlu operasının Koroğlu verturası. O artıq bir iz qoydu, böyük bir səs saldı və mən hətta xaricdə bir neçə yerdə qastrol səfərində olanda gördüm ki, həmin ölkənin orkestri həmin Koroğlu virturasını ifa edir. Bəllidir ki, partiturası var, onun not əsəri var. Bu dəqiqə hal-hazırda fonda da səslənir. Bəli. Siz danışdığımız zaman da. Bəli. Fikir verirsiniz. Elə toylarımız var ki, toyların əvvəlində də, açılışda da, çünki bu ritmdir, döyüşdür, cəngidir.
Adam ruh yüksəkliyi verir. Görürsünüz da bu Çoroğlu overturasının başlanğıcı görürsünüz dararam dararam. Yanıq Kərəminin zil hissəsindəndir. Dararam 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 dararam. Bax oradan gəlmə bir şeydir bunlar. Demək biz dünən də bu haqda danışdıq. Bizim muğamımız qəribə bir elə bil quyunun dibinə çökürdü. Və sağ olsun dövlətimiz, Mehriban xanım, muğamımızın dirçəlməsi üçün əlindən gələni etdi və oldu da. Aşıq sənəti də həmçin. Yox, burada indi dünən Xalq Asım Mübariz Tağıyevin dediyi fikrə gələcəm. Və o muğam müsabiqəsindən elə iki iştirakçı buradadır, xanəndəmiz buradadır, qonaqdılar bu dəqiqə. Və neçə-neçə insanlar var ki, məhz muğam müsabiqəsindən çıxıb və xalq tərəfindən sevilib. Amma dünən Mübariz Tağıyevə dedim, bu estradamızdakı olan zəiflik və o insanların ifa etdiyi mahnıları və yaxud da özlərini belə bəzi tamaşaçıların əksəriyyəti tanımır. Bu niyə belədir? Musiqi günündə musiqidən danışmaq lazım idi deyə bu sualları verdim. Dedim, qardaş, sən estradanı deyirsən, tamam, mən razı, səndir. Tək estrada deyil ki, aşıq sənətdə bugün pis vəziyyətdədir. Respublikamızın xalq arasında Mübariz Tağıyevin fikirlərini indi səsləndirirəm sizə. Niyə belədir Fəzail bəy? Nə mənada? Başa düşmədim. Yəni, dedi, əvvəl... Niyə fikrində olur ki? Yəni... Mən də onun fikirləşdim. Yəni, deyir ki, inkişaf yoxdur. Yox, xeyr. Tamam. Mən izah edəyim. Buyurun. Çox gözəl. Zaman-zaman, bütün dönəmlərdə, dünən də bir yerişdə deydim, o mədəniyyət tarixi nəzəriyyəsində belə bir bölmə var, yanaşma var, kütləvi mədəniyyət var, kütləvi musiq var, bir də var elitar mədəniyyət, elitar musiq. Bütün dönəmlərdə, bütün zamanlarda o kütləvi mədəniyyət hər zaman elitar mədəniyyəti boğub, kölgədə qoyub. Bəli. Amma televiziya məsələsində gələndə o kütləvi mədəniyyəti ifra buraxmırdılar. Bəli. Elit mədəniyyət, elit musiqi və s. və laf. Bəli. Və hətta yadınızdası bir zamanlar, bir vaxtlar muğam sənətinə, aşıq sənətinə belə kölə kimi baxırdılar. Bir kənddə, bir əyalət sənəti kimi baxırdılar. Sanki aristokratlar estradaya qulaq asmalıdır, məsələn, vakala qulaq asmalıdır və s. və laf. Amma nə qədər biz inkişaf eləsək də, nə qədər Avropaya inteqrasiya olunsaq da, milli mənəvi dəyərlərimizi, milli kökümüzü o qədər qoruyub saxlamalıyıq. Bax, bugün biz, indi ora gəlirəm, turançılıqdan danışırıq, türkçülükdən danışırıq. Və da turançılığın türkçülüğün kökündə nə durur? Ant yeri saz. Saz durur, ozan durur, aşıq durur. Çünki saz, indi ora gəlirəm də, məsələdən, mətləbdən uzaqlaşmayaq. Çünki saz türkün mahiyyətidir, saz türkün kimliyidir, saz türkün, üzr istəyirəm, saz türkün qüdrətidir. Çünki türkün dövlətçilik tarixinə baxsan, görərsən ki, bütün dövrlərdə ozanlarımızın, aşıqlarımızın böyük rolu olmuşdur. Çünki türkün bir əlində qılınc olub, bir əlində saz olub. Şah İsmail nə deyirdi? Deyir, bir gün əlimi almaz olsam sazım, Səfəvlər dövlətinin başı, bir gün əlimi almaz olsam sazım, ərşə qalxar, dirək-dirək avazım. İndi nəyə demək istəyirəm, əziz qədər? 2009-cu ildə, gözəl qeyd elədiniz, Mehriban xanım, ölkəmizin birinci vitse-prezidenti, həmişə mən deyirəm, mədəniyyətimizin, incəsənətimizin keşiyində müsəllə həsiyyət kimi dayanan Mehriban xanımın təşəbbüsünlə, səyin nəticəsində aşıq sənəti UNESCO tərəfindən qəbul olur. Qəbul olur. Gör nə qədər, bax, buradakı sənətkarlarımızın hər biri, Allah var eləsin, hər zaman elimizin, obamızın toy şənliklərində iştirak edirlər. Bir dənə desinlər ki, bugün bir toy sazsız keçir. Mən həmişə aşıq sənətinə sövkənirəm. Yox, baxın. Çünki deyir ki, aşıq sənəti pirdir, ləldir, cəvahirdir, dürdür. Ondan baş açmaq olmur. Başdan ayağa sirridir. Mən tam sən mi söyləyəm, bir neçə də vefirlərdən demişim, elə siz də qonaq olduğunuz zaman demişim ki, mənim bir qanımdan, damarlarımdan axırda bu aşıq sənəti, muğamımız. Mən deyirəm, mən muğamı dinlədiyim kimi, aşıq sənətini dinlədiyim kimi, estrada, caz, vokal, opera, bunları o qədər dinləmirəm ki, mənim üçün muğam və aşıq sənəti durur. Bunu efirdə olduğuma görə demirəm, həni bu mənim musiqi playlistində də yalnız belədir. Və hətta verişə qonaq çağırında da sözsüz, mən yalnız öz zövqümə görə çağırmam. Amma hiss olunur da mən hansı musiqini daha çox sevirəm. Mənim adi sizin ifa etdiyiniz zaman reaksiyalarımdan belə bəllidir. Ya bu tamamı, mən çıxaq burada bir sorğu edək. Aşıq sənətini sevməyən insanlar, bəlkə burada misal üçün 100 nəfərdən bir 5-i deyər ki, mən dinləmirəm, 95-i deyər dinləyirəm. Dinləmək başqa şeydir. Onun bizim ant yerimizin olmadığını heç kim deyə bilməz.
Yəni olduğunu da, yəni bizim antiyerimizdir saz. Müqəddəsdir. Niyə görürsün, gün populyar deyil məsələsinə gəlirdim. Yox, burada başqa. Burada misal, hər il, hər il muğamımızda yeni-yeni ifaçılar, yeni-yeni gənclər, tələbələr var. Şeynur müəllimində tələbələr var. Dünən Babək Neftəliyev buradaydı, respublikamızın əməkdar artisti və yaxud da Təyyar müəllim Bayramov və yaxud da digər Mir Ələm olsun, Ehtiram olsun, İlkin Əhmədov olsun, hər birindən danışıram. Onların tələbələri var. Dəvət edirlər verilişlərə, artıq müəyyən müsabiqələrdə iştirak edirlər və tanınırlar. Amma mən son neçə ildə saz ifaçısı kimi 5 dənə tanınmış insan deyə bilmərəm ki, gəlib. Qardaş. Söhbət yenilərdə. Bizim o gənc xanəndələrimiz var. İnkişaf olmamaqını buradan deyirəm. Yox, inkişaf, xeyr. Siz tanımırsınız, o demək deyil ki, yoxdur. Siz saz sferasında olan adam deyilsiniz. Və bu bir. İkincisi, bugün bizim gənc xanəndələrimiz var. Onların tanınmasında bilavasitə müsabiqənin ən böyük. Bir daha deyirəm, Allah Mehriban xanıma can sağlığı versin. Bizim xanəndələrimizə Allah ömür versin. Ustadlarımıza Allah rəhmət eləsin. Dünyasını dəyişmişlərə. Aşıq sənətinlə bağlı gözəl müsabiqələr keçirirsin. Muğam sənəti kimi. Onu da görəcəksiniz. Bugün bizim elə gözəl ifaçılarımız var. Mən bu saat çağırım bax uşaqları bura. Koroğlu verturasını elə möhtəşəm, unikal şəkildə ifa eləsin ki. Niyə təqdim olunmur bəs bu? Necə? Təqdim olunmur. Bunun üçün önəmli deyil, təkcə efir olsun. Yox, bir dəqiqə. Bu uşaqlar müəllim işləyirlər, kollejlərdə, musiqi məktəblərində. Mən bir neçə dəfə televiziyalarda demişəm, məsəl üçün. Deyiblər, dəvət eləyəcək. Bax, sağ ol. Bir neçə dəfə bizim o balaca, balaca uşaqlarımızı dəvət eləmişəm. Mən onları dəvət eləyim, görsünlər ki, burada o bir şedevr deyirik, şedevr deyilən bir söz var. Çox təəssüflər olsun ki, bunu bu saat ucudan tutma hamıya şamil eləyirlər. Onda siz görəcəksiniz ki, bizim nə qədər istedadlı uşaqlarımız var. Bunlar üçün şərait yaratmaq lazımdır, televiziyaya çıxartmaq lazımdır. Yenə deyirəm, bax o müsabiqədə olan bizim o gənc xanəndələrimiz var. Müsabiqədən tanınırlar, çıxırlar üzrə, sağ olsun, müəllimlər də onlar dəstək olurlar və onları efirlərə çıxardırlar. İndi bu gün də bizim həmin o tələbələrimizə, o ifaçılarımıza imkan şəraiti yaradılsın, böyük məmnuniyyətlə özün də görəcək. Yavaş-yavaş sən özün də tanıyacaqsan və sənin simanda ictimaiyyətimiz də, xalqımız da tanıyacaq. Ona görə mən deyirəm ki, mütləq şəkildə ona şərait yaratmaq lazımdır. Mən bu yaxınlar, keçən mövsümdə gördüm bir müəllim bölgələrimizin birində dərsdə bir mahnını bir 10 dənə tələbəyə oxutdururdu. Və bunu videoya çəkdilər, sosial şəbəkələrdə paylaşılmışdı və çox gündəm olmuşdu və bir neçə verilişdə başladılar o 10 dənə uşaq və o müəllimi, hansı ki o nə müəllimin özü, nə də o uşaqlar tanınmış deyildilər. Amma bir video ilə verilişlərdə qonaq oldular, bilməm məlumatınız var. Var, verilişindən deyək, musiqi məktəbinin uşaqları. Bəli, musiqi məktəbinin uşaqları. Yəni biz... Ağdam rayonundaymış. Əl, nə gözəl. Demək, mən də zövq aldım. Hətta dedim ki, ilk biz dəvət edilər, edək. Dedilər, sən indi baxırsan o videoya. Dedim, bəli. Dedilər, artıq dəvət ediblər onları. Bu televiziyalarda da belə bir şey var. İlk biz dəvət edək, ekskluziv bizdə olsun falan. Amma aşıq sənətində, bu sosial şəbəkələrdə olsun və yaxud da ifrlərdə olsun, neçə illərdə eyni adamlar, eyni sənət nümayəndələri, və yaxud da eyni mövzular, heç kim mənim qarşımda bu sazı belə ifa edə bilməz və yaxud da... Ona da müsabiqə lazımdır, öyle tələbələr çıxartmaq lazımdır. Bəli. O, çıxartmaq lazımdır. Məsəl üçün, Zahar, deysin ki, Hafəz Əli müəllim, gələn dəfə gələndə iki tələbə gətir. İki yox. Onunu gətirir. On, bax, gələn səfər, mən sizi dəvət edirəm. Nanə xanımın verilişində, özür istəyirəm, Nanə xanımın verilişində mən 35 nəfər çıxartmışdım. Kollektiv 40 nəfər gətirəmiz. Yavaş, əllisini gətirək. Söhbət kütlədən getmir, söhbət keyfiyyətdən, sənətdən gedir, söhbət ondan gedir. Şərait yaratmaq lazım, imkan yaratmaq. Mən gələn dəfə bizim, deməli, Misri qrupu var. Bəli. Misri qrupu. Sırf instrumental saz ifaçıları. 6-7 növə. İncəsənət universitetində. Bitiriblər də, onlar bitiriblər. Artıq məzunlar, artıq adlı qoyublar. Misri qrupu, saçlar qrupu. Dəvət eləyim, baxın görün burada nələr yaradılır. Tamam. Bək Güllü xanım, mikrofon götürünüz zəhmət olmasa. Hələ odur. Neçə, son bax, 2007-dən bu tərəfə deyirəm, 7 ildə ki,
sizin muğam müsahibəsindən gördüyümüz gündən elə. Necə yeni aşıq gəldiyini görmüşsünüz aşıq sənətinə? Mən üzr istəyirəm, Zahar müəllim. Mən ümumiyyətlə aşıq sənətinin vurğunuyam. Aha, yəni onu mən də eləyəm. Hətta deyərdim ki, bəlkə də aşıq sənəti mən muğam sənətimi üstələyir. İçimdəki aşıq sənətinə qarşı olan sevgi. Sevgi də var. Və hətta üzr istəyirəm, evladlarımı belə dübeyti ilə yatıstırıram. Yəni o dərəcədə onlar da sevirlər aşıq sənətini. Bəli. Evdə dinləyirik ki, onlar da... Aa, bir dəqiqə, çox güzəlmiş. Aşıqdır. Siz düşünürsünüz, mən sevmirəm yəni. Yox, siz də sevirsiniz. Mən izləyirəm, yəni hətta Fəzal müəllimin tələbələri ilə olan bir konsert proqramını da izləmişdim. Orada bir gənc ifaçı var idi. Çox gözəl ifaçı idi, yəni onun çalıqları da xoşuma gəlirdi. Mən izləyirəm, gəncləri də izləyirəm. Bəziləri ola bilər ki, adlarını bilmərəm. Az saydadır da, amma Güllü xan. Yəni, adlarını bəlkə də baxmıram, izləmirəm, amma çalıqı mənim diqqətimi çəkir. Elə izləyirəm, qulaq asıram, ay nə gözəldir. Sonra ondan o birisi videoya keçirəm, ay nə gözəldir, qulaq asıram. Amma indi Fəzal mənim düz deyir də, onları da gərək dəstək olunsun. O qədər indi bölgələrimiz var ki, aşıq sənəti orada çox gözəl. Məsəl üçün, elə zonalarımız var ki, orada aşıq sənəti bölgələrimiz. Orada elə bəlkə də gənclər, uşaqlar var ki, heç arada elə aşıq boğazları yoxdur, qırtlaqları yoxdur. Onlara dəstək olmaq lazımdır ki, onlar çıxsınlar üzə. Mən inanıram ki, var. Üzr istəyirəm, Gülxan. Birləşə deyirəm ki, mən neçə nömrə oxuyacam da, orada neçədir mahnı. Onlar deyir ki, tutar ki, üç. Deyirəm ki, onlar ki, mən ikisində oxuyum, bir dənə də tələbəm var, gəlsin, birində oxusun. Yəni, elə dəstək olmaq lazımdır. Amma mən bilirəm ki, İncəsənət Universitetində... Fəzal müəllim bəl. Yox, nəinki Fəzal müəllim, o çoxdur orada. Sandıq xanım, Nimət müəllim. Çoxdur orada, çox böyük bir... Kafedrası var, güclü bir... Belə saz ifaçı ordusu var da, belə deyək. Orada mən peşəkar saz ifaçılarının hər birinə böyük hörmətimiz var, böyük sevgimiz var. Mən... Çağrı bəy deməsiniz ki, gənclərdən yoxdur, elə. Çağrısan Fəzail Əli, Qurban Məmməd, Fəzail Əli, Qurban Məmməd bir də qüz üçün. Məsələn deyək, qulaq, istə qulaq. Gələn dəfə mənə çağıranda deyib ki, mən gəlmirəm. Bir tələbə göndərəcəm. Ya, elə olmasın da, siz də gəlin tələbənizə gəlin. Hadi gəlsin. Deyirəm də gələn səfər 10 tələbənizə gəlin. Qardaş ordundan gələrsən, gələn səfər. Sağ ol, sən məni məcbur edirsən ki, mən səni məcbur edin boynuna qoyum ki, çağır. Yox, mən keçən dəfə də, keçən mövsümdə də söyləmişəm, kim deyirsə ki, sözsüz ki, kim deyəndə peşəkardan, pedagogdan gedir söhbət. Sizin kimi əməkdar müəllimdən gedir, dəyərli pedagoglardan. Tələbələrim var, gəlsinlər bir nömrə oxusunlar. Əsla biz yox söyləmərik. Niyə? Çünki ATV kanalı hər zaman dəstək olub gənclərə. Bir Azərbaycan ailəsi, Məhəmməd müəllimin evində bir məclisdir. Yeri gəlmişəm, burdan Orxan bəyi salamlayıram. Evri xanımı salamlayıram. Allah onları xoşbəxt eləsin və onlara üstürəm. İki qəlbin işığında yol gedən zülmət çağı dağlar aşar yorulmaz. Yollarını bürsə də duman, çən, İki durna uçar qoşa, yorulmaz. Ağac olsan budağında mən varam. Budaq olsan yarpağında mən varam. Mən səninlə yolculuqdan doymaram. Sel özünü vurar daşa, yorulmaz. Görürsən mi buludların selini? Gəlib tutdu budaqların belini. Əlini ver, ömür dostu. Əlini, əl ki əldən bərk yapışar, yorulmaz. Allah-u Teala Orxan balamızı, Elvira balamızı xoşbaxt eləsin.
bütün sevənlər qovuşsunlar. Gərək günəş dağları aşıb sönməydi. Gərək mənim dönmüş taliyim ölməydi. Gərək mənim istədiyim son. Açılmadan qara toprağa gömməydi. Göydəki başımı tumarlayan əlindən də küsmüşəm. Batmışam min günaha, işim qalıb Allaha. Ölərdim amma daha, ölərdim amma daha, ölümdən də küsmüşəm. Nəyi nəyə vurdumsa da heçə çıxdamsın. Allah birdi bəndə iki üçə çıxdamsın.
Əkən getdi, bitən qaldı, qurda quşa yem oldu. Bu qəfəsdə bir mən qaldım, necə çıxdan üzüm? Gözümdə yaşı aldadıb, hərə bir cür ağladı. Gündüz günəşi aldadıb, gecə çıxdı hamısı. Bilinmədi, toydu, yastı. Yiyən yedi, doyan doydu, payız gəldi, sayan saydı, cücə çıxdı hamısı. Ramiz Rövşən. Ürək coşar, isinər. Sevənlərin nə vecinə, dərə açsın ya da dağ. Dəyanətin gücünə ürək dağlar açacaq. Sevənlərin nə vecinə, yaş 150 olacaq. Sədaqətin gücünə ürək cavan qalacaq. Mat qalmışam bu işə. Məhəbbətin gücünə. Dəyanətin gücünə, sədaqətin gücünə, ürək sevir həmişə, sevənlərin nə vecinə. Səsimin ayam çıxa bilmirəm ayam sənin tilsiminlən çıxa bilmirəm neyləyim bu eşqi bağa bilmirəm Yolundan gözümü yığa bilmirəm, göz dağım mənimdir, gözün özgürlüyüm. Öz sevdan özünü qarqışa salır, ömrüm qara qalır, yağışa qalır. Taleyin tüstünlə baş başa qalıb, tüstün mənimkidir, közün özgənin. Şahmara vəfanla cəfan nurludur. Baharın şaxtalı yayın qarlıdır. Həsrətin özündən etibarlıdır Həsrətin mənimdir Özün özgənim
Bir sevdaya düşsən əgər, saxlamaq pünhan nə lazım? Sevdiyin tək sevilməsən, belə bir devran nə lazım? Yaranıbdır məhəbbətdən kainatın təməl daşı. Ey ariflər, ey adillər, sevgisiz cahan nə lazım? Düşünmə ki, nə qəsdi var o çağlayan suyun oda. Düz düşünən kamil insan əsr eşqi tapar onda. Fikir versən, hər bir şeyin istəyi var bu dünyada. Təbiətin qucağında aslansız orman nə lazım? Sözlərimdə hikmət yatır, çalış çəhmə, qara üstə. Of, demərəm çəhsələr də saf bir eşqi dara üstə. Naşı necə məlhəm qoysun sızıldayan yara üstə. Bax, odur ki, deyirəm, təbibsiz dərman nə lazım? Bax, odur ki, deyirəm, təbirsiz dərman nə lazım? Var. Ay, ruhu incəsəni sevdim görüncə səni, demirsən mi gözləyən var burada ölüncə səni? Dünyanın var gözlərin
dik mənə sarı gözlərin. Ey dava dərmanı nedir sağaldar yar gözlərin. Bal səslərdir. Həmən bu alqış ifa sizin üçün idi, hər dördünüz üçün. Amma bu dəyərli musiqilərimizi də bir alqışlayaq. Talib Binəqədili və Tarda Səfər Səmədov, Elmar Ələkbərov da kəmandadır. Təşəkkürlər qardaş. Və səs rejissorumuz Faxa, sənə də halal. Gedirsən, hara gedirsən? Getmə, getmə, hara getmə. Faxı deyir, mənim adımı çəymədim, mən gedirəm. O yox, Faxı bizim ürəyimizdir. Demək, bu yaxınlarda danışdır, 23 ildir artıq ki, ATV kanalında çalışır. Allah canını sağ olsun. Bu il 23-cü ildir. Həla. Uğurlarım bol olsun. Gələn səbəbdən. Biraz da əvvəldən başlayardın, yaşı dolardıq da, işləmə yaşına mənim. Yaşı dolardıq. Demək, Aygüllü xanım, biraz bundan öncə, daha suveriş başlayan zaman Elnur bəy, Elnur müəllim dedi ki, Güllü xanım artıq Azərbaycandadır. Bəli. Niyə getmişdiniz? Üzr istəyirəm, mən ailə həyatı qurmuşdum. Allah xoşbəxt eləsin. Həyat yoldaşım orada yaşadığına görə mən də qoşuldum ona. Kişi dedi ki, həyat yoldaşınız dedi ki, edəyin yoxsa necə? Harada yaşayırdınız? Berlində, Almanyada. Berlində. Həyat yoldaşınız. Bəli. Salam əleyküm, salam əleyküm. Qardaşım, belə bir səsi, belə bir sənəti alıb aparmaq günahdır, valla. Elə ona görə qaytardı da. Cuna olduğunu bildirdi. Qaytarıb da zahat. Efirdə olar mı sizi göstərmə? Olmaz. Bu səs bizə vacibdir. Hani,
Yok göstermeyin ha. Kadağandı yoksa yok. Hele vermeyeyim uşak var. Birden verersiz onlar. Olar mı bir kadro olarak? Ha. Gel verin verin gel. O mikrofon verin bana. Salamlayırız sizi kardeş. Gelin burası zahmet olmasın. Vallahi ne olacak ya. Bir alkış diyak gelin gelin. Kaç elirem gelin. Salam aleyküm. Hoş gördük. Gelin buraya. Ben biraz böyle herden gayri rahat danışılmamış şeyler edirəm. Salamlayırız sizi. Buyurun eyleşin. Salam aleyküm. Ay oğlum sen Allah dur oradan kardeş. Yok yok yo, yo, dur et dur. Keçme. Sənə lazım idi. Güllü xanım orada səsi saxlamış. Ay sağ ol. İndi də cavab ver. Salam aleyküm. Üzr istəyirəm adınızı biraz yaxın tutmayın. Rasim bəy. Berlində yaşayırsınız. Nə işlə məşğul olursunuz orada? Neçə yaşınız var? Bütün suallarımı da alın. Buzdan orada yaşayırıq. Maşallah. 22 ildir orada yani. Orta məktəbi təhsil edib. Biraz yaxın tutun. Bak buradan tutun. Bilirəm, başa düşürəm. Bak buradan tutun. Siz efirdə... Pahsız oldu mu biraz? Efirdə görsənmişsiniz mi ümumiyyətlə indiyə qədər? Olubdu, bəli, olubdu. Canlı efirə çıxmışsınız belə sütun? Yo, belə canlı yox. Müsahibə vermişsiniz. Sən ki, daxtın, gətdin bunu. Ha, valla. Rasim bəy, təşəkkür edirəm ki, bizə yox demədiniz. Yox, olabilir. Özünüzün bəs belə həvəsi, səsi var mı? Yox, həvəs var əlbəttə ki, musiqiyə. Uşaqlıqdan, biraz nasazam üzülü hesab edin. Yox, Allah şifa versin. Yəni, gözümüzü... Nasıl musiqi duymu çox gözəldir, çox güclüdür. Siz ailəvi məncə dostsunuz, hə? Ailəvi yapma. Manalarımı adətən... Qardaş, birinci pərəsiz yarı olub. Çox güman ki, elə deyil qardaş. Sabistan müsabələrini, hə, izləmişik orada. Yəni, həvəsimiz muğama çox olur, xalq musiqilərinə çox olur. Bu da evdən gəlir, ailədən gəlir. Uşaqlıqdan orada böyüməyəmə baxmayaraq, yəni bu atamızın, anamızın... Özün maşallah, orada böyümüşsünüz, amma rahat danışırsınız. 4-cü sinifdən Azərbaycandan çıxmışam. Aaa! Biz 3 il, 4 il İzraildə yaşadıq, sonra Almanya'ya köçdük. 1-3-4 il bundan qabaq gəlmişdilər, yalvarıram ki, sən Allah bu səsini... Yox, ailə önəmlidir. Bunu orada nəyə şüraq, götür gəl Azərbaycana, Allah'a şükür daha gəldilər. Ailə möhkəm olduqdan sonra insan həyatda hər bir uğuru əldə edir. Sözsüz, əlbəttə. İndi Güllü xanımın da səsinin... Gözəldir. Yəni, sevildiyinə görə xalq tərəfindən qərar aldım ki, Azərbaycana gələk. Orada Berlində hansısa bir Azərbaycanlının bir məclisi olanda... Olurdu, dövlət tədbirlərində tez-tez iştirak edirdi. İcazə verirdiniz. Əlbəttə ki, mən o səsin qarşısını kəsə bilmərəm, qurban olduğum cəzanı. Bir alqışlayaq, valla. Əsim bəy, bir alqışlayaq. İlk dəfə canlı efirdə Güllü xanımın həyat yoldaşını görürsünüz, əziz tamaşaçılar. Və təşəkkür edirəm Rasim bəy ki, bizə də yox söyləmədi, gəldi. Yox, getməyəlim, suallarım var. Evdə yemək pişirirmi, qardaş? Əlbəttə ki, hər bir şey yollaşıyor. Der biz yedək onda, niyə? Paltar ütüləmək, da. Hər şey. Bacarır. Ev xanımına aid olan nə varsa yüksək səviyyədə hər şeyi bacarır. Maşallah. Hər şey bir kənar bir xanım aldı, bir ananın qızıyam. Sayəsində sevmişəm. Misal, ən yaxşı yemək. Kiflərdən heç xoşum gəlməyir. Amma Güllü xanımışının da yemək. Sevgi elədi. Sevgi elədi. Bak, estrada ifaçıları var. Bəli. Pop ifaçıları var. Məsələn, Almaniyada olduğunuz zaman ən çox kimi dinləmişsiniz? Azərbaycandan. Bəli, Azərbaycan üzrə, bəli. Ən çox dinlədiyimiz Zülfiyyə xanım olubdu, babayıva. Röya xanım olubdu. Yəni, bu insanları çox dinləmişik. Nəsim olubdur, hal-hazırdır. Bəli, indi Röya Ayxanla bərabərdir. Bəli, bəli. Əmrəcə, evdə ev işləri gördüyü zaman, ən çox hansı mahnını oxuyur, bayaq da muğam oxuyur? Elə birisi var, yoxsa? Seyicaqları çox oxuyur. Necə? Seyicaqdır, gecələr mahnısını çox oxuyur, uşaqlar bilir. Evdə zümzümə elədiyi mahnı. Bəs sizin ən çox bəyəndiyiniz Güllü xanımın hansı ifasıdır? Ən çox belə... Səsində... Yəni, ifa olunan hər bir şey. Ən çox belə ürəyinə yatan ev o deyirsən. Ay xanım, bir dənə o mahnını bir dənə də oxu. Hansıdır o? Mikrofona, mikrofona. Təzə bir mahnı hədiyə edib mənə. İndi o mahnını ifa eləyəcəm bugün. Ha, burada. İnşallah, ilk dəfə. Yəni, onu seçimidir. Hədiyədir mənim üçün o tərəfdən. Yaxşı bir, qəşən bir mahnı, təzə mahnıdır. Tək oxumusun. İlk dəfə sizin verişinizdə onu səsləndirəcəm. Mikrofona. Yox, yəni mahnını bəyəndiyi üçün dedi ki, sənin səsində o mahnı inanıram ki, çox gözəl alınacaq. Neçə övladınız var? İki, üzr istəyirəm, iki. Oğlan, qız? Bir, Məryəm, Yusif.
Ay maşallah, ne güzel adlar var. Çok sağ olun. Allah bütün bağları sağlasın. Çok sağ olun Rasim Bey. Teşekkürümü bildirəm. Yox, o mahnını bir oxusun. Siz de dinleyin. Olar. Gəlin, dəvət edirik siz. Mahnının adını deyin, zəhmət olmasın. Ya düeti de okuyacaksın. Diyen de bu dəqiq sınavı dostunuzdur. Mahnını... Hansı mahnıdır, adını deyin zəhmət olmasa? Mahnını İlkin Valihoğlu aranjman eləyib, efir vasitəsilə... Ha. Deyir, mən birinci göndərdim. Efir vasitəsilə gəlin bura. İlkin qardaşımıza təşəkkür eləyirəm. Çox sağ ol, demək, Güllü xanım bayaqdan rahat-rahat danışırdı. Həyat yoldaşı gələndən sonra... Həyəcanlandı, mən də həyəcanlandım. Deyir, Rasim bəy həyəcanlandı da ya. Mən də həyəcanlandım. Belə qaldı, dedim, gəl mahnı haqqında birazdan danışarıq, amma eksklüziv olaraq rəngarəngdə səslənir. Həyat yoldaşının bəyəndiyi mahnını oxuyub, belə yaxşı, bax, sənəti olan, bayaq aytası dedim, ha orada, dedim, sənəti olan, xanımlığı olan, Azərbaycan xanımıyam, bax, bunu unutmayan hər bir xanım özündən razı olmalıdır. Səslənsin mahnımız. Thank you.
Teşekkürler Gülüm Hanım. Çok sağ olun. O kadar güzel sözler yazırlar tamaşaçılarımız sizin ünvanınıza. Çok, çok güzel okuyor. Çok başka bir hanımdı. Allah size de hoşbəxtlik arzu edirlər. Çok teşekkürler. Buyurun eyleşin. Rasim Bey sıkılmış. Getmek istiyorsunuz ha? Yaxşı. Bir sual da verim sonra. Sen çalış tez gel. O kadar verin o mikroyu, öbürsünü verin bana zahmet olmasa. Bir iki sual verim. Gəlin bura. Gəlin bura. Bilmem orada görən yanında olan daha çok heyecanlanır insan. Necə oldu? Bak, ilk defa gördünüz. Bütün tamaşaçılar indi mənə o sualı yazırken. Deyir gördün. Necə geldi tanıştık elde? Muğam müsabiqəsini izleyirdik. Aha sonra? Ama Muğam müsabiqəsini severek izleyirdik Berlin'de. Ay maşallah. O səsin həm vurğunu, həm də özünün vurğunu oldum. Necə oldu bəs? Necə əlaqə yaratdınız? Azərbaycana gəldim, yaratdım. Evlilik təklifi etdiniz. Hə, aldınız həmin an, yoxsa yox? Biraz çətin oldu, tanış olmaq. Aha. Ama oldu, qurban olduğum nəsə belədir. Allah sizi xoşbəxt eləsin. Alqışlayaq Rasim bəyi. Çox sağ olun. Gəldiyiniz üçün də, bura gəldiyiniz üçün də çox sağ olun. İndən belə də dəstəyiniz Güllü xanım. Hər zaman. Hətta ona görə işinizə, gücünüzə atıb gəlmişsiniz bura. Belə başa düşdüyüm qədər. Demək olar ki, yerəm. Özünüz nə işlə məşğul olsa? Özüm logistik işidir, bizneslərlə məşğulluqdur. Ha, lap yaxşı. Heç nə deyir. Allah ruzunuzu bol eləsin. Çox sağ olun. Təşəkkür edirik. Var olasın. Ayca. Bax, biz gələndə də liftdə də mən dedim. Amma həqiqətən də bu muğam sənətində, bu sferada Güllünün yeri görünürdü. Var. Həqiqətən Güllünün yeri görünürdü. Və mən çox şadam ki, o yenidən qayıtdı, o yeri tutdu və meydanı da boş qoymaq olmaz. Həqiqətən, həqiqətən də. Güllünün o qədər gözəl, şirin, məlahətli, ruha yatımlı, gözəl səsi var ki, özdəki, mən özüm də həmişə Güllüyə qulaq asırdım, muğam müsabiqəsində qulaq asırdım. Bilsən, sənət elə bir şeydir ki, qardaş, o sənin ürəyincə oldu, könlüncə oldu, səsi, bir sənətlərdir. İnsanları, sənət adamlarını sənətinə görə tanıyırlar, amma insanlığına görə, adamlığına görə ona hörmət edirlər. Elə deyir, qardaş. Bu qızın hər şeyi öz yerində və yoldaş da sağ olsun ki, nəhayət Berlindən qaytarıb gətirdi. Buna məlum demiş. Demək, Güllü xanım, misal olaraq ailə qurdunuz, Rasim bəy sonradan qərarını dəyişsəydi, desəydi ki, bu sənəti atacaqsan və heç bir zaman səhnəyə çıxmayacaqsan, ifa etməyəcəksən, nə cavab verərdiniz? Onsuz da onu gözə alıb getmişdim də. Əgər getmişdimsə, deməli, mən 8 il buradan uzaqda yaşadım Azərbaycandan. Onun bir ümid var idi da, onda amma. Yox, bilirsiniz necədir. Onsuz da mən evdə hər gün oxuyuram, hər an oxuyuram, öz əzizlərimin, doğmalarımın gözəl günlərində oxuyuram. O oxumağı tutub sıxıb saxlamaq olmaz, o mümkün deyil. Evdə qəsdən oxuyurdunuz ki, yəni mənim oxumaq həvəsim var, bunu o, gəl öldürməyək. O özü də musiqi, dəstək ol mənə. Musiqi sevən insandır. Yəni bəl. O musiqidən anlayışı olmasa bəlkə o cür düşünə bilər. Amma bir ruhunda bir musiqi olan insan məncə heç o cür düşünmürdü açığı. Sadəcə olaraq indi ailədir, ailə, övladlar falan mən bir müddət fasilə elədim. Amma onsuz da gözə alıb getmişdim. Yəni mən 8 il burada olmadım. 8 ildən sonra qayıtdım, gəldim, təkrar o sevgini, o diqqəti təkrar gördüm. Hələ də biraz artıq. Hətta, yəni itirilməmişdi, o vel məni çox sevindirdi, mənə biraz daha da stimul verdi. İndi gəlmişik Allahın izni ilə davam eləyəcəyik, inşallah. Mən istəyirəm buradan redaktorumuza deyəm ki, mənə reklama çıxmamıza 2 dəqiqə qalmış öncədən məlumat versinlər, zəhmət olmasa. Güllü xanım, 8 il orada qaldınız. Muğam müsabiqəsinin iştirakçıları və yaxud sənət dostlarınız, müəllimləriniz, sənətkarlar əlaqə saxladılar mı sizlə ki, qız niyə getmisən və yaxud da qayıt, gəl? Eşidirdim efirləri, üzr istəyirəm, efirləri izləyirdim, baxırdım, yazanlar da olurdu. Efirdə danışdıqca izləyirdim özümdə. Ən çox kim əlaqə saxlayırdı sizlə, sənət dostlarınızdan? İndi bir ad çəksəm yadımdan çıxacaq, ad çəkəcəklərim incəyəcək, çəkməyəcəklərim incəyəcək, amma var idi. Yəni, münasibətim olan insanlar var, müəyyən insanlar var, barmaqla sayılacaq qədər. Onlarla həmişə münasibətimi saxlamışam, davam eləmişəm. Ən vəfasızlarından biri Elnur müəllim idi, hə? Yox, biz... Vəfalıydı. Yox. Vəfalıydı yoxsa? Yox, Elnur Zeynalov bizim dəyərli sənətkarımızdır. Mən çox
şadam ki, təkrar bizim əvvəlcə çox gözəl duetimiz olmuşdu. Bəli. Oxumuşduq, sonra mən getdim, sonra qayıtdım, gəldim, təkrar yenə birlikdə fəaliyyətimizi davam edirik. Sənətinə də, özünə də, şəxsiyyətinə də çox böyük hörmətim var. Hətta bugün bir duetinizi eksklüziv olaraq rəngarəngdə təqdim edəcəyik. Bəli, bəli, yeni bir duetimiz. Bəli. Demək, əziz tamaşaçılar, mən istəyirəm monitorun qarşısına keçəm. Niyə? Çünki bir xəbərlə istəyirəm sizi məlumatlandıram. Xahiş edirəm, gəlin monitorda verək. Bugün Azərbaycanda Dövlət Suverenliyi Günü təsis edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncam əsasən hər il sentyabrın 20-si Azərbaycanda Dövlət Suverenliyi Günü kimi qeyd ediləcək. Bəli, Allah Azərbaycan xalqını, Allah Azərbaycan dövlətini qorusun. Göydeyim
yalanlaşar bu yüzü. Aldatmaya birbirimizi yalanlaşar bu yüzü. Aldatmaya özümüzü. Thank you.
Gözün niyə dolub? Kimdə ev sənin xətrinə? Bu çəməndən sən mi keçdin? Çəmən bürünüb ətrinə. Elçilərin düzüm-düzüm, ay mənim əsmər bənizlim, elçi daşın olub özüm, üz sürtərəm ləhrinə. Yenə andımı pozacam, gəlib gözündə azacam, səni sevirəm yazacam məktubumun son səhrinə. Təşəkkürlər. Demək, əziz tamaşaçılar, reklam fasiləsi zamanı
Elnur müəllimlə Güllü xanım bərabər başladılar onu oxumağa. O qədər zövq aldıq ki, veriliş. Ha, o qədər zövq aldıq ki, onu reklam faizləri. Dedim, yox, eynisini oxumalısınız. Düz də eynisi olmadı. Güllü xanım demişdi, da olmayacaq. Olmur. O bir dəfə olur, ha. Demək, bu anda istəyirəm söyləyəm ki, əziz tamaşaçılar, əgər gözünüzdə hansısa bir problem varsa, yaxını, uzağı, ümumiyyətlə bütün məsafələri mükəmməl görmək istəyirsinizsə, anında həkimə müraciət edin. Bu anda biz sizə oftalmoloq cərrah Gülşən Dikməni məsləhət bilirik. Və əziz valideynlər, övladınızda çəpgözlük problemi varsa, düşünməyin ki, qoy biraz böyüsün, ondan sonra edərik. Anında aparın həkimə. Çünki az yaşda etmək qarşıda gələn fəsadların qarşısını daha rahat almaq olur. Bundan əlavə bölgələrimizdə səyyar klinikamız fəaliyyət göstərir. Heç bir ödəniş olmadan müayinə olunursunuz və icbari tibbi sığorta ilə katarakt əməliyyatı keçirirsiniz ki, 1 manat ödəniş etmirsiniz. Və onu söyləyim ki, Gülşən Dikmən Badam Klinikasının Nur Göz Mərkəzinin həkimidir. Təşəkkürümüzü bildiririk həm Badam Klinikasına, həm Nur Göz Mərkəzinə, həm də oftalmoloq cərrah Gülşən Dikmənə. Hətta qonaqlarımızın əyləşdiyi bu divanda Nur Mobilyaya məxsusdur. Bir də Nur Mobilyanın rəhbəri Rəşad bəyə təşəkkürümü bildirirəm efir vasitəsilə. Bizim otağımız üçün çox gözəl bir divan kreslo da göndərib. Ən rahat mebellərin tək ünvanı Nur Mobilyadır ki, Ceyiz kampaniyası davam edir. Və onu söyləyim, hər zaman söylüyürdür ki, Nur Mobilyada özəl sifariş qəbul olunmur. Artıq Nur Mobilya fabrikində özəl sifariş belə qəbul olunur. Bunu da biləsiniz, endirimlər var. Hətta bütün sənət camiyəsinin əksəriyyətinə relax kreslolar var. Möhtəşəmdir. Bizim evdə də var, istifadə edirik. Təşəkkürümüzü bildiririk. Fəzail müəllim, bugün istəyirəm o bayaqcım söhbətimizə yenə də davam edək. Yenə söhbət? Yox, söhbət edin. Eləyəcəm, Fəzail müəllim infa eləyəcək indi. Bir sinəqi deyirəm, bax siz əməkdar müəllimsiniz, pedaqoqsuz. Bir aşıq sənətində bir çəkiniz var, bir dəyəriniz var, bir hörmətiniz var, maşallah. Bəlkə siz, misal, belə bir yarışmanın eləməsini təklif edəsiniz müəyyən qurumlara? O nəzərdə var idi, açığı nəzərdə tutulmuşdu. Bilirsiniz, bu SMS ilə olan yarışmalar, sənətə dəyər deyil, sənətə qiymət. Ola bilsin, ümumiyyətcə istedadı yoxdur, amma yaxşı pulu var. Təbii ki, birinci yeri çıxacaq. Artıq o deməkdir ki, sənətin monopoliyası. Artıq o monopoliya elədi, o oldu. Sənətkar. Bəs o peşəkar olmayanı niyə seçəsiniz ki o? Yox, misalsın 16 ya 18. Mən SMS-dən danışmıram. Mən SMS-siz yazmıram. Necə ki, muğam seçilir. Və bu nəzərdə tutulmuşdu. Səhv eləmirəmsə bir yəni vətən müharibəsi, yəni vətən müharibəsindən öncə əvvəl nəzərdə tutulmuşdu. Sonra nəsə bilmirəm. Bilmirəm, yəqin ki, müxtəlif səbəbləri oldu. Amma nəzərdə tutulmuşdu. Amma bu gün həqiqətən də belə aşıq müsabiqəsi keçir. Baxın, mən sizə bir şey deyim. Baxın, bu xalq mahnıları ki var, hətta bizim o bəzi ritmik, o zərf muğamları deyirlər. Onların hamısı aşıq musiqiləridir. Bəli. Necə ki, bugün xanəndələrimizin oxuduğu məşhur Qarabağ şikəstəsi ki var, aşıq musiqisidir. Bəli. Hə, yəni, söhbət ondan gedir ki, bu günləri o formada o müsabiqələr keçirilsə, və nəinki ifaçılarımız üzə çıxar, nəinki istedadlı ifaçılarımız üzə çıxar, həm də bəzi o aydın olmayan məsələlər də öz yerini tapar, öz əksini tapar. Bilirsiniz, nətərdir? Bax, bugün biz qeyd edirik, dövlət tərəfindən təbii ki, bizim incə sənətimizə, mədəniyyətimizə böyük diqqət var, böyük bir qayğı var. Yəni, biz bunu bariz nümunələrində görürük. Əvvəllər aşıqlarımız heç ara getirirdi. Aşıqlarımızın səsi Avropanın müxtəlif nöqtələrindən gəlir, həqiqətən. Mədəniyyət günlərində artıq bizim sazəndələrimiz orada iştirak edirlər və s. Və düşünürəm ki, hər şeyin bir vaxtda zamana ehtiyacı var. Bu da öz yerini tapacaq və müəyyən bir vaxtdan sonra necə ki, bugün biz məsələni müzakirə edirik. Düşünürəm ki, artıq o məsələnin müzakirəsində ehtiyac qalmayacaq. Artıq hər şey öz yerini tapacaq. Və bax, elə sizin özünüz də bugün də elə boynunuzda qoyun. Növbəti verişlərin birində, mənə deyin, istedadlı uşaqlardan, tələbələrdən İstəyirsiniz bəstəkar mahnısı çalsın, istəyirsiniz əsər çalsın, istəyirsiniz aşıq musiqisi çalsın. Yəni bütün janrları bugün əgər tədris olunursa, bunlar tək klasik aşıq havaları deyil,
Bax, mən yeri gəlmişkən adını da çəkim. Bizim böyük bir sənətkarımız var. Sənətşünaslıq elmləri doktoru, bizim professorumuz İlqar İmanverdiyev. Azərbaycanda ilk dəfə olaraq sazda Koroğlu virturasını o ifa elədi. Koroğlu virturasını, Üzeyir bəyin yaratdığı Koroğlu virturasını sazda ifa. Hansı ki, onu simfonik bir orkestr ifa eləyir də, əmin o, deməli, o virturanı. İlqar İmanverdiyev unikal bir şey yaratdı və bu günü ənənə davam edir. Məsələn, siz bir gün şərait yaradın, həmin o... Bizim o qrup uşaqları gətirib bura. O Misir burada, qrupu dediyiniz. Misir qrupu. Bəli. Burada sizin üçün bir Koroğlu virturası ifa eləsin. Gözəl olan. Bir unikal bir şey. Mən zövqlə. Yəni, hətta nəinki dəvət edin. Dəvət edirik. İndidən dəvət edirik. Bizim prodüserimizlə danışıqları aparın. Hansı gün müsaitdir sizə. Bəli. Biz də həmin günü efirə salaq. Bizimcə uyğundursa həmin gündə efirdəyik. Sizin sualınızın konkret cavabı onda olacaq. İnşallah. Evet. Mən onun cavabını da istəyirəm. Mən aşıq müsabiqəsi istəyirəm SMS-siz. Bəli, heç bir gəlir olmadan, maddiyyat güdülmədən necə muğam müsabiqəsində olan o peşəkar ifaçılar ki, bugün sənətkar deyirik onlara. Bugün artıq müəllim kimi çalışırlar. Va, zarız istəyirəm, sözünü kəsirəm. Va, bugün bizim o muğam ifaçıları var ha. Onların çoxsunu rayonlardan, kəndlərdən seçib gətirirlər. Çünki onların imkanı yoxdur. Rayonlarda elə gözəl istedadlı uşaqlar var ki, üzə çıxartmaq lazımdır. Qardaşım, üzə çıxartmaq lazımdır bunlar. Çünki kənd yerində yaşayır, imkanı yoxdur, kənd təsərrüfatından məşğuldur, amma istedad var. Çünki bilirsiniz nə tərdir? Siz təhsilsiniz ki, bu rayonlara ki, gedirlər, bəli, bu götürürlər də tələbələr. Bəli. Yəni orada oturan məsullər heç bir öz tələbəsini salmayacaq. Hamısı rayonda o tanınmamışlar gətirəcək. Qardaş, muğamda nə tər? Arada aparıcılıq deyil. Muğamda necə olubsa burada deyil olacaq. Muğamda olub. Cavabını ver. Deyir muğamda olub mu? Mən o bilir məndə deyirəm ora gedir. Yox, cavab verin, xahiş edirəm. Muğamda. Yox, bilirsiniz nə tərdi? Rayonun mən sizə bir şey deyim. Rayonda kəndlərdə istedadlı uşaqlar var. Bakıdan gedir. O məni məsəl üçün Fünan müəllim efirdən tanıyır, düzdür? Mən ona dəstəyim sadəcə olaraq obyektiv olaraq onun istedadı varsa onu götürür. Həm də hər bir müəllim belə ən yaxşı tələbəsini ora deyər, çünki öz adıdır. Məsələsi getmir. Bir də bax, Fəzai müəllim, muğam ifaçları arasında görürsünüz. Bir mən hələm indiyə qədər. Misal deyirəm. Elnur Zeynalovna, ya İlkin Əhmədov və yaxud da Təyyar Bayramov aralarında bir söz söhbət olduğunu nə eşitməmişəm, nə görməmişəm, nə də heç bir sosial şəbəkədə və yaxud da efirdə bu haqda danışılmayıb. Bu qədər tarixi, bu qədər keçmişi, bu qədər müqəddəsliyi ola-ola. Niyə aşıq sənətindəki aşıqlar bir-birlərlə mübahisələr, söz-söhbətlər, belə... Aha, bu niyə olur? Mən çox sevinirəm ki, yəni bu sferada, yəni müasir bizim bu gənclər içərisində, yəni Elnur orta yaşın artıq nümayəndəsidir. Yoxdur, mən həqiqətən də çox böyük bir... Sənətkarlarda da olmayıb da, yəni başda yaşayan Arif Babayev sənətkarımız bəli. Amma əvvəllər mən onun şahid olmuşam. Mən 21 yaşında İncə Sənət Universitetində müəllim işləyirəm. Mən görmüşəm o insanlar arasında mehribançılıq, amma sonra məqam gələndə müəyyən söhbətlər olub. Amma mən bu nəslin nümayəndəsi olduğuna görə mən çox sevindirəm ki, yoxdur, görməmişəm. Amma sosiallaşmayıb gördüyünüz, sizin gördüyünüz də, sizin gördükləriniz də mətbəxi görmüşsünüz də, o da sosiallaşmayıb. Yəni, ifrə çıxmıyor. Qardaş, indi hərənin əlində bir telefon varsa, hərənin də bir televiziyası var. Bəli. Buradan bir də görürsən, falan kəsə replik atır. Sosial şəbəkələrdə onda o buna cavab verir. Amma o vaxtlar elə bir şey yoxdur. Orada burada söhbət olanda, amma ifrə gələndə, ictimaiyyətə gələndə hamı bir-birinə hörmətlə, ehtiramla. Amma mən çox sevinirəm ki, yenə deyirəm, çox gözəl bir nümunə gətirdim. Mən çox sevinirəm ki, bu sferada, yəni muğam sənətində olan bizim orta nəsil nümayəndəsində danışıram. Baxıram ki, həqiqətən də bir-birinə böyük hörmət, bir-birinə ehtiram. O da məsələn nədən irəli gəlir? Hamısı həm də sənətkardılar. Bu məsələdə yarımçıqlar çoxdur. İmkan verməyin də olsun. Biz də bax muğam ifaçılarda Elnur bəy. Elnur bəy də ya Təyyar müəllim də ya Elkin müəllim də Babək müəllim də Etiram müəllim də hamısı da onlar da istəyir sevinmək. Necə? İstəyirlər ki burdakı münasibət aşıqlar arasında da olsun. Amma olmur. Hamı istəyirik də, olmur da, qardaş, var da, indi neyin eməliyik ki, o var da. Bu elə deyək ki, aşıqlar üçün qırqımda. Yox, elə da, yox, var da, bəzi insanlar nəzərdə tutur. Bilir o nə idi. Əlbəttə. Yəni, mən muğam ifaçıları arasındakı olan bir-birinə dəstəyi, bir-birinə olan köməyi, misal, mən burada, Elnur bəyin,
misal deyirəm, hansısa bir sualla qəlbinə dəysəm, mən əminəm ki, veriliş bitən zaman Təyyar Bayramov zəng eləyəcək ki, Zahar bəy, niyə elə o sualı verirsiniz falan filan və yaxud da gərək eləməzdim bir dost kimi məsləhətini bilər. Buna mən adım qədər əminəm. Amma aşıq misal deyirəm, bugün Fəzahar bəyə bir söz dediyim an, əslən, misal üçün, aşıq namiki və yaxud da mübarizi və yaxud da o birisi mənə zəng edib deməz ki, sən Fəzahar bəyə niyə elə qəlbinə dəydin? Əksinə, heç zəng də eləməzdir. Sağınız sağ olsun. Heç nə. Onu da siz dəvət edək bura. Bunun səbəbini, kökünü tapmaq lazımdır. Ona görə mən düşünürəm ki, muğam ifaçıları, muğam sənətkarları, Elnur bəy, istəyirəm siz də dinləyəsiniz, muğam sənətkarları bərabər güclərini ortaya qoyub böyük bir layihə edə bilirlər, amma bu qədər tariximiz olan, müqəddəs ant yerimiz olan aşıq sənəti hələ elə bir möhtəşəm bir müsabiqədə görməmişik. İnşallah olar. İnşallah, bizim olar. Də arzumuzdur. Fəzəl müəllimin ifasını eşitək.
Sağ olun. Sağ olun. Biz sazda mahnılar eşidirik. Sağ olun, siz de ifa edirsiniz. Ama bu eşittiğimiz kadar, ya göründüğü kadar asan değil sazda mahnılar ifa etmeye. Yoksa ne diyor? Bilirsin efendim. Allah rahmet eylesin. Bu bizim böyük sənətkarımız, güzel bestekarımız Ramiz Mirçin. Ben Ramiz Mirçin. Bir könü sandırmışam mahnısıdır. Ümumiyyətcə, bilirsiniz, bu klasik havalar belədir ki, bu bəllidir ki, bunlar sazın repertuarıdır. Bəlli. Amma bizim elə bəstəkar mahnılarımız var ki, onu ifa eləyəndə çox belə biçib bir ölçmək məsələsi var, yoxsa çox ölçüb bir biçmək məsələsi var. Ona elə şəkildə yanaşmaq lazımdır ki, məsəl üçün, mən hər hansısa bir bəstəkar mahnısını ifa eləyəndə adlarını demirəm, bizim gözəl musiqiçilərimiz var, xalq artistləri var, tarzənləri var. Məsəl üçün, onu ifa eləndə ondan məsləhət deyirəm ki, necə alınıb bu tövsiyələrinə qulaq at. Bilirsin nətərdir? Bilirsin nətərdir, qardaşım. Yəni, bu gün ola bilsin, sənə müəyyən statusun ola bilər. Amma bizdən böyüklər var, biz onlardan bəhrələnmişik, biz onlara qulaq asmışıq. Onların tövsiyələri bizim üçün çox önəmlidir. Yoxsa özündən müştəbih eləyə olar ki, mən bunu əla eləmişəm, sabah da YouTube kanalına qoydum və s. və ilaxır. Bu mahnını mən ifa eləyəndə bizim bir neçə sənətkara bunu atmışdım. Amma deməmişdi mən ifa eləmişəm. Dedim, görün necə alınır, mən də istəyirəm bunu ifa eləyəm. Dedi, çox mühtəşəmdir, çox əla bir təvəzzükarlıq olmasın. Dedim, onu da mən də ifa eləmək istəyirəm. Sonra günlərin bir gün efirdə ifa eləyəndə mənə Zəhvr dedi ki, deyirəm, daha özüm ifa eləmişəm. Yəni, dedim, yox, məsləhət alıram, yəni sadəcə olaraq. Çünki, bilirsiniz, bu... Həm də bu not əsərdir. Bunu da Şövkət xanım bilirsiniz, bunu necə oxuyubsa. Amma, hə, danzı instrumental ansam, amma... Görürəm ki, yəni auditoriya yaxşıdır. Sağ ol əziz qardaş. Var olsun. Barmaqlarım var olsun. Mən siz bəy ifa eləyəndə mən dedim ki, sazda dedim belə mahnılar hər kəs ifa edə bilmir. Yəni o istedad tələb edir. O ona görə də təşəkkür. Sağ ol. Bunu müəllim. Bu qədər sevilirsiniz. Bu qədər tam səmimi söyləyirəm, bir aparıcı kimi deyirəm, çıxdığınız efirlər çox baxılır. Çox sağ ol. Reytinqli olur. Qəribə bir sevgi var sizə. Özdə bir bəzi adamlar var ki, onun misal üçün gənc nəsil sevir. Bəzi adamlar var ki, onu yaşlı nəsil sevir. Sizin maşallah həm gənclər, həm də yaşlı nəsil. Ümumiyyətlə, o A-dan Z-yə hər kəs sevir yəni. Dinləyirlər. Sadəcə olaraq, mənə bir şey maraqlıdır. Bugün niyə, misal üçün, Pürhan bəyin dediyi bir şeir YouTube-da və yaxud da trenddə ön sıralarda olmur? Onu, bilsin necə deyirəm, bunu haradasa studiyada yazdırmamışsa, haradasa çəkilmişdi o, düz deyək? Yox, studiyada, təbii, belə bir verilişdə idi. Verilişdən götürülmüşdü. Bəli, oradan götürülmüşdü. Yox, bax, sizin ifalar, şeirləriniz sosial şəbəkələrdə çox görürəm, bu başqa. Dediyiniz, misal üçün, 4 misranı kəsirlər sosial şəbəkələr. Yox, mən onu demirəm, bu çoxdur. Bu bütöv şeir idi. Bəli, bütöv şeir, misal üçün, kliplər olurdu əvvəllər. Var, kliplərim var. Yox, bilirəm, siz edirdiniz. Bəsələn, onu son zamanlar görmürəm, bunu gözəl bir təqdimatını görmürəm. Bəsələn, axırınızda klipi nə vaxt çəkdirmişsiniz? Klipə bu saatə ehtiyac olmuraq, sən deyən, gücdə ehtiyac olmuraq, çoxdandan. Niyə? 10 il bundan qalır. Bəs trendlər ona görədir də. YouTube-da ona görə bu bayağı mahnılar gəlir, trend olur. Mən hansı şeiri deyirəmsə, elə onu klip şəklində qoyurlar, damısı YouTube-a. Elə gözəldə işləyib qoyurlar ki. Cəmaat deyilir, o sosial şəbəkələrdə olanlar özləri götürürlər, qəşək klip düzədirlər. Heç gördüm ki, o da işməyə eləməyə ehtiyac yoxdur. Mən niyə eləm? Sözün açıqı da. Amma orada klip olanda bir orada obraz olur, bir obraz olur, bir təsəvvür olur, bir görüntü var. Yəni, nə mənə da? Orada da biraz da pul bəlkə gedir, ona görə bundan... Yox, mən əksinə, mən həməşə çox pul xərcləyirəm sənətə. Mən inanın ki, elə vaxt olub ki, o vaxtlar bizdə bu STS şirkəti vardı, Səbuhi studiyası. Elə vaxt olub ki, məsələn, mən bir gecə 7000 pul vermişəm studiya, ancaq yazılara. Elə vaxt olub ki, ondan 3 il sonra, sonra yaxşı pul qazandım, sonra üçün yenə pul olmaz, sonra getdim, faizə pul götdüm, yenə də qoydum, yenə də reklama pul qoydum. Mən sənətə xərcləyirəm pul. Ola bilər ki, nəyəsə çatmasın, oradan mən razılaşıram. Amma həmişə çalışıram ki, ekran, efir, sosial şəbəkələr olar öz qaydasında olsun. Bu yay tətilində biz Fınam əlimlə bərabər
bərabər deməyək də, mən sadəcə yanında bir toy məclisi idarə elədik. Deyirəm ki, mən buyurun, bax. Deyirəm, o nədir məclisi amir? Deyirəm, yox, siz ona. Deyirəm, zaur, bitir onu, gəl burada bərabər toyumuzu aparaq. Yo, bizim işimiz, mənim işim sırf toy sayəsidir. Bəli. Məsələn, incəsənət adamlarına da o qədər mən adamların toylarına, onlar hamısı mənə deyirlər ki, məsələn, bəli, gəl mənim toyumu apar, deyirəm, boş. Deyir, bax, bilib. Bax, məsələn, bax, bu kişinin... Toyumu bu şapar. Doğrudan, nə gözəl. İncəs hamısı mənə deyir. Məsələn, Gülyanaq mənim bilirsən ki, dostum. Nə qədər almışsınız Fəzər mənimlə? Gülyanaq bir dəfə ərə gedib, amma üç dəfə toy eləmiş ona. Necə? Bir dəfə ərə gedib, amma üç dəfə toy eləmiş ona. Sonra da belə olmayalım bu. Üçün də siz aparmışsınız. Üçün də mən aparmışam. Pul... Məsələn, İzraildə, burada Bakıda, bir də Atayurdu Şəkidə. Üçün də. Məsələn, bax, Babək Niftəliyev, toyunu mən eləmişəm. İlkin Əhmədov, toyunu mən eləmişəm. Sonra kimlər var bizdə? O qədər tanı... Məsələn, Şəhriyar, Zəlimxan Yaqubun oğlunun toyu mən eləmişəm. Ağadaş Ağayevin oğlunun toyu mən eləmişəm. Buna məlim, Tacir Uşan toyu mən eləmişəm. Aparıcıdır, yoxsa tamadalıqdır bu? Bilirsiniz, belə deyək də, toy adı çəkiləndə o tamada sayılır da, yəni aparıcı olur. Adı var da, onun konkret adı var. Ya, amma indi tamadalıq edirsən də toyda. Məsələn, Gürcüstanda mən bu yaya getmişdim, tamadanın büstün qoyublar. O qədər hörmətli ki, orada tamadaya. Sözə çox qiymət verirlər, həddən artıq. Qardaş, bu aparıcı sözü son zamanlar artıq dilimizə transformasiya olur. Ana televiziyamda, Astriyaya baxanda bütün hamı diktor, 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 diktor. İndi o qədər, indi bu sözlər var, filan ki, motivasiya. Əvvəl bu motivasiya sözü yox idi. Həqiqətən də əhval-ruhiyyəni dəyişmək, yaxşı insanda gözəl abi-hava yaratmaq, əhval-ruhiyyə yaratmaq. Bunun adı olub indi motivasiya. Həqiqətən, dilimizə, terimizə o qədər sözlər sirayət eləyib ki, amma bütün o vaxtana televiziyamıza baxırdıq, diktor, yazılırdı diktor. Əvvəl heç mən nənəm bir dəfə demişdim mənə, deyək ki, valla, bizim o vaxt uşaq vaxtı, heç kim uşağına bağlı deməzdilər ki, bunun psixoloji təsir eləyir, dəmə? Deyək, bu təzə çıxıb sizdə ki, psixoloji təsir, depresiya, nə bilim. O vaxtlar belə şey yox idi də. Bunun biraz... Yola vermək lazım. Deyir elə ki, uşağın həddi nədir gəlib qışqırsın atasına, anasına, ya həddi nədir ayaqqabısını çıxarsın belə tullasın. Toy söhbətindən gedirsə, zaman dəyişib, dövran dəyişib. Toy məsələsi ağır bir məsələdir. Söhbət təkcə aparıcılıqdan, tamadan getmir. Sənət nümayəndələrinin toyunu apardığınız zaman nə qədər ödəniş alırsınız? Onların mən almamışam deyə biri yanımda. Heç birindən. Qəti. Toya pulla yazdırmışam, amma almamışam. Niyə ki? Amma mən eşitdiyim qədər şabaş yaxşı yığılır. Yox, yox, yox. Şabaş da mənə aid olan şey deyil. Mən heç vaxt elə şey getmirəm. Yox, o şabaşdan danışmıram. Amma sənət dostlarımdan qəti heç birindən. Özəl olaraq sizə verirlər. Bax, büzəng elə Babəkə ilkinə, məsələn, laf kimi, ən belə Gülyana xanıma kiməsə, mən heç vaxt sənət dostlarımdan pul almamışam. Qəti şəkildə. O bir mikrofon. Bəli, ha, vəl, düz, olur. Gedirsiniz. Bəli. Ümumi toy idarə eləyəcəksiniz, eləyirsiniz, yoxsa yalnız... Olur, bəli, olur. Olur, olur. Kimlə gedirsiniz daha çox toyda? Məsələn, bugün toy aparanda ən çox kimi görürsünüz toylarda? Elə biz açılıb bu yaxınlarda bir yerdə bir toy paylaşdıq Elnur Zeynalovla. Bərabər gitmişdik. Çox gözəl bir məclis oldu orada. Valla, açığı deyim ki, indiyə qədər elə mən deyim ki, bütöv gedib hansısa bir el şənliyində elə çox oxumamışam. Yəni, idarə etməm olmayıb, idarə etməmişəm. Tədbirlərlə əlaqədər getmişəm, ifa eləmişəm, çıxmışam, ifa eləmişəm, çıxmışam. Amma belə də olur. Yəni, başdan sona qədər idarə etmə də var, gedib belə oxuyub gəlmək də var. Fərqi yoxdur. Mən öhdəliyimə düşür, gedir, ifa eləyirəm, çıxıram. Buna var, getdiniz bir toya idarə eləməyə. Orada sizin misal deyirəm, danışmadığınız birisi var. Ola bilməyəm, yəni deməyinə yox, misal deyirəm. Nə edirsiniz təqdimatını? Onun toya qəti dəxili yoxdur. O danışan, onu nə bilir ki, mən toy sahibinlə danışıram. Mən, məsələn, elə olub ki, bir dəfə, mən incə sənət aləmində hamilə, belə deyəndə, səmimi, mehriban dostum, belə deyəndə, heç kəsin qəlbinə dəymirəm. Elə olub ki, bir incə sənət adamına mən incimişəm, səhvinə görə. Hansı ki, piləkənləri qalxanda bir möhtəşəm saravaya adını çəkməyəcəm. Deyib ki, kimdir orada tamada toyu, kim idarə edir? Deyiblər ki, bəs filan ismə deyir, vay, o mənə pis təqdim eləyəcək. Əksinə mən onu o qədər gözəl təqdim eləyəcəm ki, mənsin axırında məndən üzr istəyir ki, sən indi bu dəqiqə məhtər artistdir, məndən üzr istəyir ki, mən böyük səhv eləmişəm sənə qarşı. Dedim, o nə deməkdir? Bu sənətdir.
Toy sahibi nə bilir sənə məmaram nə var? Şəxsi, şəxsdə qalmalı. Şəxsiyyəti, orada şəxsi müzakirələri qəti nəzər almaq olmaz. Bəli. Demək, Elnur müəllimlə Güllü xanımın bir dueti var. Niyə güldü Elnur, onu deyim. Veriliş başlamamışdan dedi ki, bizim ekskluzivimiz var. Düet oxumuşuq, gəlirik, sizdə təqdim edirik. Verilişimizin də bitməyinə az qalıb. Hər dəqiqə mən baxır belə, sonra əlini belə göstərir ki, bir dənə sağa da bax. Bir dənə sağa da. Dünəmə də yaxşı təqdim eləyəcəm. Təqdim eləyəcəm. Ən axırda dedim indi deyəcəm. Ay qardaş, təqdim elə ki ola bilər. Biz çalışdığımız qədər ekskluzivləri, içləri etməyə cəhd edirik. Ola bilər ki siz bərabər oxuyasınız, ekskluziv oxuyasınız, biz də onu təqdim etməyik. Ola bilər. Siz düz düşünmüsünüz, ona görə təqdim etmirəm. Bu bir zarafatlı sözsüz. Buyurun. Danışaq da o mahnı haqqında bir barədə. Əlbəttə danışın. Buyurun. Güllü xanım buyursun. Bu məndə var mikrofon. Zahir bəy, bu mahnının bizdən öncə ifaçıları olub. Bizim çox gözəl sevilib sevilən ifaçılarımızdan Allah qəni-qəni rəhmət eləsin, Məhəbbət Kazımov və əməkdar artistimiz Könül xanım Kərimova. İkisi birgə duet şəkildə, yəni duet ifa etmişdilər. Bəli. Buradan salamlayıram Könül Kərimovanı, bizdə salamlayıram, Allah var eləsin. Sağ olsun, elə Güllü xanım da danışmışdı Könül xanımla, yəni halallıq veriblər. Sözləri Fikirət Qoca, musiqisi isə Ramiz Milişli. Çox gözəl bir mahnıdır. İlkin Valihoğlu da aranjman edib. Könül xanımdan da mahnının icazəsini aldıq təbii ki, ilk ifaçısı kimi. İlk ifaçısı kimi icazəsini almış. Mahnının ilk ifaçıları da onlara məxsus olan bir mahnı olub. Yəni, İcazəsiz olmaz. Olmaz. Yəni o bir necə deyim? Saygısızlıq olar. Güllü xanım doğru vurguluyor. Bilirsiniz, Məhəbbət Kazımov da bizim çox böyük sənətkarımız olur. Yəni o mahnını Könül xanım da həmçinin, yəni bizim borcumuzdur ki, özümüzdən böyüklərdən həmişə icazəsini almalıyıq. Bəli. Çox sağ olsun, çox gözəl. Bəli, biz də sağ ol deyirik icazə verdiyinə görə Könül xanım. Buyurun, ilk olaraq rəngarəngdə işləyəcəksiniz bu ifanı. Thank you.
Çox əla, çox möhtəşəm. Təşəkkür, yeni nəfəs gəlib mənim ya. Çox sağ olun. Çox gözəl də oxumusunuz. Xeyirli uğurlar olsun. Var olun. Uğurlarınız bol olsun söyləyirəm. Bu anda da Müstəq Kəsəməlidən dedilər gəlir bir şeir. Müstəq Kəsəməlinin şeirlərində mən sevərəm ikimizin yerində. Gözəl. Çox gözəl sözlərdir. Artıq verilişimizin sonuna çox az qalıb. Talib İnəqədili və Ayan Instrumental Ansamblı sizə təşəkkürümüzü bildiririk. Darda Səfər Səmədov, Kamanda Elmar Ələkbərov. Sən də digər musiqiçilərimizin adını denəndə, Talib, denər. Ramin Udarnik, Məhəmməd Nağra, Fazil Sintisafir, Mahir Darmanov. Sən səhər yemək yeməmsən deyəsən? Yox. Yani, ye gəl arada. Boşdur, boşdur. Pərizdəsən deyəsən, ona qədər, yoxsa necə? Pərizdəsən. Pərizdə, bunu həkimə aparmaq lazımdır, göz həkiminə. Niyə? Görmürsən. Gözündə problem var sənin, gözdə. Orada mikrofonu verin mənə. Aha, deyən. Doğrudan, nə problem var ki? Mikrofonu götür. Dur, dur, oradan görsənməyəcəksən, dur ayağa. Ha, gözündə zəiflik olduğunu, mən evim onu dəb üçün. Yox, yox. Zəifliyim, mikrofonu yaptı. Talib, imkan ver. Adın necə oldu qardaş? Məhəmməd. Məhəmməd. Məhəmməd, nə gözəl adın var. Demək, sənin gözünün əməliyyat olunmasını, hər bir şeyini mən edirəm. Sənə hədiyə, heç bir ödənişə ehtiyac yox. Çox sağ ol. Narahat olma, uşağın gözünü şey eləmin, ha. Uşağın aylıq gəlirini kəsmə də yəni. Qazancını kəsmə. Birdən iki pul kəsən görürüm. Yox, kəsən deyəsən, onlar da mən dedim Zaura, Zaur da etdi, bunu deməyəsən. Təklif məndən gəldi. Gülşən Dikmən tərəfindən əməliyyat olunacaqsan, qardaş, əmin ol ki, gözəl də görəcəksən. Sağlam baxacaqsan dünyaya və bu gözəl udarnika görə musiqi, pro-musiqi alətlərinə təşəkkürümüzü bildiririk. Akşin bəyə təşəkkürümüzü bildiririk və mən geyimimə görə faytona təşəkkürümü bildirirəm. Bugün məhz faytondan geyinmişəm. Biraz bundan öncə təminə mənə söylədi ki, faytonda çox gözəl ayaqqabılar da var. Dedim, onda oranın rəhbərliyinə dedim, mənə gözəl ayaqqabılar da göndərsin. Fayton səndən yoxdur. Əziz bəylər, siz də gedin. Daha yaraşıqlı görsənmək istəyirsinizsə, faytona müraciət edin. Fəzail müəllim, artıq verilişimizin sonuna az qalıb. Təşəkkürümüzü bildiririk. Sağ olun, sağ olun. Var olasınız. Sağ olun, sağ olun. Söz verdiyimiz kimi də tələbələrinizi, o Misri qrupunu da dəvət edəcəyik. Buna müəllim, uğurlarınız bol olsun. Sizə dərin təşəkkürümü bildirirəm. Gördünüz, bugün heç bir söz söhbət olmadı. Nə olmadı? Söz söhbət. Niyə? Sözümü, söhbətimi, söz yox, var, o mənada yox. Geçəcənə... Bu qalma, qalla, macalı söz söhbət. Söz bizə aiddir. Baxın, kimi aiddir, onu mən bilmirəm. Amma bir onu bilirəm ki, bu söz məsələsi elə bir şeydir ki, Zəlimxan Yaqub deyir ki, ovu quşun qanadından saldırar. Hökmü ilə çay dayanar, saldırar. Söz yıxanı Allah çətin qaldırar. Şillə sözdür. Yumruq sözdür, pəncə söz. Sözü gerə söz kimi deyəsən də. Bəli, var olasınız. Var olasınız. Güllü xam ələzət elədi. Güllü xam, uğurlarınız bol olsun. Çox sağ olun, yenidən təşəkkür edirəm. Çox sağ olun ki, dəvət elədiniz. Çox xoş oldu belə dəyərli insanlarla bərabər. Minnətdaram, təşəkkür edirəm sizə. Var olasın. Enur bəy. Sağ olun. Qardaşımızın gözü düzəldi, əsas mənim üçün. Allah canını sağ olasın. Bu zarafatlar var ha. Siz bu zarafatları edəndə buradan da efir vasitəsilə salamlayıram. İnşallah gələcəm evinə Arif Babayevin. Gedək bərabər, hə Güllü xan, bərabər gedərik bir gün. Hə elə biraz bundan öncə danışdıq. Arif müəllim də salamlayırız efir vasitəsilə. Ustad, ustad, ustad gələcək evinizə bir çayınızı içmək istəyirik. Allah sizə can sağlığı versin. Ennurun nərdən elə zarafatları olur? Arif Babayevin o duzlu məzəli zarafatlarını xatırladır mənə. Nə sənətdə, nə ümumən, nə zarafatında heç birimiz çata bilmərik. Allah ustadımıza can sağlığı versin, Allah var eləsin. Hacı Zaur bəy də vurğuladı, inşallah gəlib bir çayınızı içəcəyik. Çoxdan da görüşmürük, darıxmışıq sizin üçün. Bir balaca da bir çəkiliş edərik. İcazə versə, niyə deyil? İcazə alarıq, verək. Biz də qəşə bir çəkiş edərik. Əziz tamaşaçılar, ən böyük təşəkkürlər siz tamaşaçılaradır. Çünki bizi bu səhnədə, bu efirdə var edən siz tamaşaçılarsınız. Bugünlük bu qədər deyirik. Yenə də hər zaman həftə içi 5 gün eyni saatda və eyni məkanda görüşəcəyik. Hələlik.